Təzəxan bəy, qeydiyyatımla bağlı Daxili İşlər Nazirliyinin Nərmanov Polis İdarəsinin qeydiyyat idarəsinə müraciət etmişdim. Müraciətimi Nazirliyin mətbuat xidmətinin rəhbəri Erşad Hacıyev səviyyəsində reaksiya verilmişdi. Mənə bildirmişdilər ki, təxminən həftənin 6-cı günü müraciət etmişdim. Həftənin 2-ci günü araşdırılıb sizə bir məlumat veriləcək. Və Nərmanov rayon polis idarəsinin qeydiyyat şöbəsinin rəhbəri mənə bildirdi ki, biz araşdıracağıq adına mənzil, mülk olmasa əgər, ondan sonra səni yenidən qeydiyyata bərpa edəcəyik. Mən onların dediyi vaxt həftənin 2-ci günü qeydiyyat idarəsinə gələrək, qeydiyyat şöbəsinin rəhbəri ilə görüşdüm. Onlar mənə bildirdilər ki, nazirliyə müraciət etdiyinizə görə nazirlik sənədləri birbaşa qeydiyyatın baş idarəsinə göndərib və mən onlarla əlaqə saxladım. Qeydiyyatın baş idarəsindən bildirdilər ki, biz araşdırma edib sizə məlumat verəcək və ondan sonra bu haqda bir tədbir görərsiniz. Nəhayət bu məsələ 3 həftə yubanmağına baxmayaraq mən qeydiyyatın Nərmanov rayon şöbəsinin rəhbərinə müraciət elədim və onlar mənə bildirdilər ki, sizin qeydiyyata düşməyinizi qeydiyyatın baş idarəsindən məqbul hesab eləmədilər. Amma buna baxmayaraq araşdırma zamanı aydın oldu ki, yenə mənim adıma heç bir mülk, mənzil yoxdur. Mən nədən Nərmanov rayon qeydiyyat idarəsində ailəmlə birlikdə qeydiyyat deyəm, bizə baxan tamaşaçılara biraz diqqətinə çatdırmaq istəyirəm bu məsələni ki, hər kəs üçün aydın olsun. Mən 92-ci ildə daxili qoşunlarda xidmət eləmişəm. Dağlıq Qarabağ o dövr üçün, Dağlıq Qarabağ Muxtar vilayətində gedən müharibəyə cəlb olunmuşuq. Daxili qoşunların bütün hərbi hissələrindən müəyyən kontingent yığılaraq döyüş bölgəsinə göndərilib və Ağdam ərazisində dislokasiya olunan bir hərbi hissə yaradılıb. Hərbi hissə yaradıldıqdan sonra orada yerləşən hərbi hissənin tərkibində olan bütün zabit gizirləri həmin hərbi hissənin ünvanına qeydiyyata salıblar. Nəhayət müharibə bitmədiyi üçün, Ağdam ərazisi düşmən tərəfindən alındığı üçün, hərbi hissəmiz orada dislokasiya oluna bilmədiyi üçün, həm də mən daxili qoşunların hərbi hissəsində xidmət eləmişəm. 99-cu ilin fevral ayının 7-sində bizim, belə deyək də, mövqe tutduğumuz ərazi Müdafiə Nazirinin qoşunlarına təhvil verilib və bizim hərbi hissəmiz Bakı şəhərinə çıxarılıb. Bakı şəhərinə çıxarıldıqdan sonra biz Ağdamdan qeydiyyatdan çıxarılmışıq. Bakı şəhərində biz mənzillə təmin olunmadığımız üçün qeydiyyatda olunan bütün zabit gizirlərin hamısı daxili qoşunların baş idarəsində yerləşən mənzil idarəsinin nəzdinə qeydiyyata düşüb. Həmin idarə Nərmanov ərazisində olub. Mən bir müddət xidmət etdikdən sonra yenidən 93-cü il yanvar ayının içində yaralanıb yenidən xidmətə qayıtmışdım və 2001-ci ildə yenidən cərrahi əməliyyatı keçirdim. Orduya yararsız olduğum üçün daxili qoşunların baş idarəsində komandanın rəhbərliyi altında təyin edilmiş komissiyanın qərarına əsasən ordu sıralarına yararsız olduğum üçün ehtiyata buraxılmışam. Ehtiyata buraxıldıqdan sonra mən daxili qoşunlar, yəni mülki vətəndaş olaraq artıq daxili qoşunların belə deyək də, nəzdində, qeydiyyatda qala bilmərəm. Bu məsələ o dövr üçün daxili qoşun komandanı ilə nazirlik arasında öz həllini tapdı. Onların verdiyi sənəd əsasında qeydiyyatda olduğum Nərmanov rayon polis idarəsinin pasport qeydiyyat şöbəsinə göndərildim və o vaxtdan bu səbəb üzündən bizi ailəlicə ev mənzil verilmədiyi üçün Nərmanov rayon polis idarəsinin inzibati binasına qeydiyyata salıblar. Və mən burada qeydiyyatda olduğum halda elə Nərmanov rayonun icra hakimiyyətinin mənzil idarəsinin güzəşli mənzil şöbəsinə bir Qarabağ əlili olaraq ikinci qrup qazi olaraq mənzil növbəsində durmuşam. O vaxtdan bu səbəbdən biz Nərmanov rayon polis idarəsinin qeydiyyat şöbəsinin inzibati binasına ailəlicə qeydiyyata alınmışıq. Mənim o dövr, yaralanan dövr, yəni müharibəyə cəlb olunduğum dövrdə mənim 18 yaşım vardı. Mən 19 yaşında yaralanmışam. Amma bir müddət xidmət etdikdən sonra yenidən əməliyyat olunub və o dövrdə ehtiyata buraxılmışam. Təxminən 13-dən 18-19 il keçir. 19 ildir ki, mən Nərmanov rayon icra hakimiyyətində mənzil növbəsindəyəm. Bu günə qədər də kirayədə yaşayıram. Mənə mənzil verilmir, mənzil təminatım yoxdur.
Məndən sonra da, məndən qabaqda olan insanların böyük əksəriyyəti artıq mənzil alıb, amma mənə mənzil verilmir. Yəni, geniş formada danışmaqda məqsədim bu idi ki, mən başqaları kimi Nərmanov rayon polis idarəsinin inzibati binasında pul verib hansısa bir formada qeydiyyata düşən bir şəxs deyiləm. Sadəcə olaraq zərurətdən yaranmış, qoşunların tərkibində xidmət eləmiş bir ehtiyatda olan zabit kimi mənzillə təmin olunmadığım üçün, qeydiyyat ünvanım olmadığım üçün dövlət tərəfindən özlərinin razılığı ilə, özlərinin göstərişi ilə burada qeydiyyata düşmüşəm. Mən buradan qeydiyyatdan o halda çıxarıla bilərdim ki, belə deyək də, 30 il müddətində bu hakimiyyət tərəfindən hansısa bir hüququm olan mənzillə təmin olunardım və o təminə mənzilə məni qeydiyyata salardılar. Amma bu baş verməyib, bugünə qədər də mənə qarşı olan qərəz birbaşa siyasi fəaliyyətimlə bağlıdır. Mən dəfələrlə ölkə rəhbəri, faktiki ölkə rəhbəri İlham Əliyev tərəfindən sifarişlə həbs olunmuşam, siyasi fəaliyyətimlə bağlı. 2011-ci il aprel ayının ikisində bir dəfə həbs olunub, il yarım həbs cəzasına məhkum edilmişəm. İkinci dəfə 2018-ci ildə yenidən dövlət başçısı İlham Əliyevin sırf şəxsən onun göstərişi ilə həbs olunub 3 il həbs cəzasına məhkum edilmişəm. Bunlar hamısı mənim siyasi fəaliyyətimlə bağlıdır. Bu gün də hesab edirəm ki, mənə mənzil verilməməz. Yəni, məndən əvvəl də, sonra da növbədə olan şəxslərin hamısına mənzilin verilməsi və mənə mənzilin verilməməsi sırf bu sifarişin əsasında olan göstərişdir. Bu günləri də, məsələn, həbsdə bir neçə dəfə dövlət başçısının nümayəndələri məni pul təklif eləyiblər ki, müxalif, belə deyək də, fəaliyyətimdən əl çəkim. Məni dəfələrlə qorxutmaq, həbs eləməklə sındıra bilmədilər, əqidəmdən döndürə bilmədilər, yolumdan çəkindirə bilmədilər və nəhayətdə mənə hədə qorxunun heç bir effekt verməyəcəyini bilən İlham Əliyev hakimiyyəti bu günləri də mənə daha başqa bir yol seçərək maddi maraqlandırma yolunu tutdular. Bu da mümkün olmadığı halda artıq İlham Əliyevin rəhbərliyi altında sifariş şəxsən mənim təzdiq vasitəsində keçib. O təzdiq vasitəsi mənzil, birinci növbədə mənzilin verilməməsi və bu məsələ də öz effektini tapmadığı halda növbəti dəfə artıq qeydiyyatdan çıxarılmağımla məni, belə deyək də, mənə yaradılan problemdir. Mən sizin bir də keçən dəfə dediniz ki, ailə üzvlərinizlə birlikdə çıxarılmışsınız. Amma indi məlum olur ki, ailə üzvləriniz hələ də qeydiyyatdadır. Hə, mən bir 3 gün bundan qabaq təxminən Nərmanov rayon polis idarəsinin pasport qeydiyyatı şöbəsinin rəhbərinin qəbulunda oldum. O mənə bildirdi ki, qeydiyyatın baş idarəsindən sizi qeydiyyata alınmayacağı barədə göstəriş gəlib. Mən hesab edirəm ki, bu göstəriş onların işi deyil. Bu, nazirlik səviyyəsində, İlham Əliyev səviyyəsində verilən göstərişdir. Və mənə bu dəfə də bildirdilər ki, sizin digər ailə üzvləriniz hələ qeydiyyatdadır. Mənə əvvəl bildirmişdilər ki, hamılıqla çıxmışsınız. Amma bu necə ola bilər ki, mən ailə başçısı kimi belə deyək də, siyahının ön zərgəsində gedirəm. Eyni kağız üzərində qeydiyyat yox, mən və ailə üzvlərim. Məni çıxardıblar, amma ailə üzvlərim qeydiyyatdadır. Amma bu dəfə qeydiyyat şöbəsinin rəhbəri mənim diqqətimə çatdırdı ki, çox yaxın zamanlarda sizin ailə üzvləriniz də buradan çıxarılacaq. Necə istəyirsiniz, elə də tədbir görün. Bəs praktikada, yəni bu qeydiyyatdan çıxarılma məsələsi bir çox rayon şöbələrində də olur. Yəni, polis idarələrinin qeydiyyat bölməsində. Amma sonradan, yəni bizdə də olan məlumata görə, sonradan bərpa olunanlar var. Bununla bağlı sizdə bir... Bəli, məndə də məlumat var ki, pasport qeydiyyat idarəsinin inzibati binasında qeydiyyatda olan bir çox insanlar ki, hansı ki, onlar hansısa bir dövr ərzində ora qeydiyyata alınıblar. İndi onlar çıxarılırlar və o çıxarılanların içində yenidən hansısa formada qaytarılıb yerinə qeydiyyata bərpa olunanlar var. Bu haqda mənim də məlumatım var. Burada ad çəkmək istəmirəm. Amma yekun olaraq zərurət yarandığı halda mən o insanların adını da sadalayaram. Bəs bundan sonra nə etmək istəyəndəsiniz? Bundan sonra fikrim budur ki, əgər İlham Əliyev hakimiyyətinin sifariş əsasında qeydiyyatdan çıxarmağım durdurulmasa, məni yenidən ailə üzvlərimlə bir yerdə qeydiyyata alınmasa, yaxud da mənim mənzilimlə, haqqım olan mənzillə təmin olunmasa, mən dövlət
idarəsi olan Daxili İşlər Nazirliyinin qabağında etiraz aksiyası keçirdəcəm. Zərurət yaransa, əgər yenidən qeydiyyatın bərpa olunmasa, Prezident aparatının qarşısında etiraz aksiyası keçirdəcəm. Zərurət yaransa, beynəlxalq ölkələrin səfirliklərinə, beynəlxalq təşkilatlara da müraciət eləyəcəm. Amma buradan da səsləndirirəm şəxsən faktiki dövlət başçısı İlham Əliyevin nəzərinə və onun sifariş verdiyi insanların nəzərinə ki, məni vətəndaşlıqdan çıxarsanız da, məni öldürsəniz də, mən doğru bildiyim yoldan, əqidəmdən heç vaxt çəkinməyəcəm. Bu, sizin etdiyiniz təzyiq vasitəsi çox bir iyrənc təzyiq vasitəsidir, insanlığa yaraşmayan bir şeydir. Başa düşürəm, öz səviyyənizdə mübarizə aparırsınız, amma biz çalışacaq ki, sizlə sivil formada hüquqlarımızı bərpa eləyək, o formada mübarizə aparaq, sizin səviyyənizə enməyəcəyik, amma bizi həyatda maddiyyət düşündürmür. Sadəcə olaraq, biz vicdanımızın səsi ilə haqq bildiyimiz yolda mübarizə aparıb ölkəmizi sizin kimi antimilli insanlardan, hakimiyyətdən təmizləyəcəyik, ölkəmizdə demokratiya quracaq inşallah. Sonuncu dəfə bu idarədə nə vaxt olmuşsunuz? Sonuncu dəfə təxminən ayın 10-unda olmuşam, rəhbərliyin qəbulunda olmuşam, 10-unda rəhbərlik bayaq sadaladıqlarımı mənə çatdırıb.